Hoş gördük əziz izleyiciler. 24 dəqiqəlik proqramımızda yenə də ölkəmizin, dünyanın əsas aktual mövzularını sizə təqdim etməyə davam edirik. Bugün soydaşımız Palmali Şirkətlər Qrupunun sədri Mübariz Mənsimovun biraz Azərbaycan cəmiyyətində şok effekti yaradan həbs haqqında danışacaq. Əsasən, həbsin sonucları və Mübariz bəyin son sağlıq durumu bizi çox nigaran edir təbii ki. Və Azərbaycanda və Avropanın ayrı-ayrı şəhərlərində Mübariz bəyə dəstək üçün yaradılan petisiyalar, müraciətlər və onunla bağlı müraciətlərin ölkə prezidentinə, yəni Türkiyə Cumhuriyyətinin prezidentinə və Türkiyənin ayrı-ayrı orqanlarına ünvanlanmış həmin müraciətlər haqqında danışacağıq. Təbii ki, bu müraciətlərin ən önəmlisi Azərbaycanda bir qrup tanımış siyalı tərəfindən Türkiyə Cumhuriyyətinin Cumhurbaşqanı Rəcəb Tayyib Erdoğan'a ünvanlanan müraciətdir ki, bu da Azərbaycan cəmiyyətində çox yüksək deməli, təqdir qazandı, çox yüksək dəyərləndirildi. Elə bu müraciət haqqında hörmətli profesorumuz, tibb elmləri doktoru, Azərbaycan Demokratiya və Rifah Hərəkatının sədr müavini Adil Qeybulanı bugünkü verilişimizə dəvət etmişik. Profesor, xoş gördük. Xoş gördük. Yəni, bu günlər verilişimizin əvvəlində də qeyd etdiyim ki, dünya fərqli bir problemlə üz-üzədir. Koronavirus təhlükəsi dünyanı, həmin pandemiya cəngini aldığı bir dönəmdə biz də çox təəssüflər olsun ki, iki soydaşımız bu günlər haqqında gözlənilmədən şok həbs cəzası, həbs qərarı çıxarılıb və martın 15-də Türkiyədə Palmal Şirkətlər Qrupunun sədri Mübariz Mənsimov haqqında dünən də Azərbaycanda tanınmış siyasi simalarda olan Tofiq Yaqublu haqqında biz üzülürük buna və media olaraq da soydaşlarımızın niyə həbs olunması ilə bağlı, haqsızlığa məruz qalıbsa bununla bağlı sözümüzü deməyi özümüzə borc bilirik. Sizə də təşəkkür edirik ki, bu məsələlərə səssiz deyilsiniz, siz ziyalıların bu müraciəti. Təbii ki, müraciətin nədən qaynaqlandığı haqqında Azərbaycan cəmiyyətində müəyyən informasiya var, xəbər var, amma bir də siz ziyalıların dilindən eşitmək maraqlı olardı. Niyə məhz bu müraciəti sizlər hazırladınız və etdiniz? Ümumiyyətlə, bütövlükdə götürəndə hüquq-mühafizə sistemində gedən proseslərin, işlərin araşdırılmasının iki istiqaməti var. Birinci, hüquqi müstəvid araşdırma, digəri isə onun daha çox, necə deyərlər, mənəvi müstəvid araşdırılması, yəni mərhəmət elementləri. Hüquqi müstəvi prokurora, bunu iş yapıran müstəntiqlərə, yəni istintaq işlərinə aid isə, bu mərhəmət hissəsi də daha çox vəkilliyin üstündən, sonra cəmiyyətin aktiv hissəsinə və s. aiddir. Yəni biz bu ikinci istiqamətə müraciət eləyəsi olduq. Yəni söhbət ondan gedir ki, cəmiyyətdə faydalılıq əmsalı olan, cəmiyyətə xeyirli olan, ictimaiyyət üçün təhlükə təşkil eləməyən insanlar üçün birbaşa həbs cəzasının seçilməsi əslində mən hesab edirəm ki, uğurlu metod deyil, uğurlu üsul deyil. Və biz ziyalılar o baxımdan da həm yerlimiz və kifayət qədər öz vəsaitini xeyriyyə məqsədi ilə deməli, sərf eləyən biznesmen, vətənpərvər insan, yəni biz onun sosial şəbəkələrdə, sonra müxtəlif məsələlərə münasibətində vətənpərvərliyini görmüşük və həmin imza atan adamların heç birinin orada Mübariz Mənsimovla birbaşa əlaqəsi. Məsələn, mən o adamı heç bir də üzünü də görməmişim, ancaq sosial şəbəkələrdən görmüşəm. Amma söhbət onun əməlinə, onun ictimai mövqeyinə, vətəndaş mövqeyinə qiymətdən gedir və o baxımdan da biz bir vətəndaş mövqeyi göstərərək bu cür müraciəti imzalamaq qərarına gəldik və Türkiyənin əvvəlcə ədalətinə, yəni Türkiyə məhkəmə sisteminə müraciət eləmək istədik. Sonra da isə bütövlükdə Türkiyənin prezidentinə müraciət eləmək qərara gəlindi ki, imkan daxilində yəni bu məsələ orada baxılsın. Bizim müraciətimizdə əsas qaya həbs qəti imkan tədbirinin dəyişdirilməsidir. Təbii ki, istintak edir, istintak müəyyən məsələ araşdıracaq, kimin haqlı, kimin haqsız olduğunu üzə çıxarmalıdır və nəzərə Allah ki, Türkiyədə kifayət qədər təkmil bir məhkəmə sistemi var və biz o məhkəmənin ədalətini inanırıq, Türkiyənin ədalətini inanırıq. O baxımdan da bu həbs qəti imkan tədbirinin dəyişdirilməsi məqsədi ilə istintaqın Mübariz Mənsimovun azadlıqda olaraq
getməsini təmin etmək məqsədilə bu cür müraciəti imzalanmış. Əslində bu müraciət həm də bir zaminlik sistemidir. Yəni bu ziyalılar məhz bu cür dəyərləndirmə aparıb, mübahis mənsumum şəxsiyyət ətrafında bu cür dəyərləndirmə apararaq bu cür müraciəti imzalayıblar. Müraciətin imzalanması bax bu motivlərdən irəli gəlir. Çox gözəl. Bu müraciətə imza atanlar içərisində Azərbaycan deməli müstəqillik aktının Azərbaycan Respublikasının müəllifi, istiqlalçı millət vəkili professor Tarix elmləri doktor Azova Əzimov, professor Tarix elmləri doktor Cəmil Həsənli, professor Qul Məhərrəmli, bundan başqa professor Salih Məmmədov və bu siyahını uzatmaq olar hörmətli alimimiz Nəsimə Yağoğlu, Tofiq Şahtaxtinski, şair Rüstəm Behrudi və başqalarının adlarına rast gəlir. Amerikadan da iki professor, bəli. Əhməd Anar Əhmədov, riyaziyyat elmləri doktor, bu çox önəmlidir. Bəlkə də Azərbaycan cəmiyyəti üçün adlar tanış gəlməyə bilər. ABŞ-ın Minnesota Universitetinin professoru, riyaziyyat elmləri doktoru Anar Əhmədov, bir də Amerika Birləşmiş Ştatlarının Şimali Karolina Universitetinin professoru Əli Əsgərov. Yəni, Qubad bəyin özü də bugün əslində Amerika Universitetini, Amerikan nüfuzlu bir universitetini təmsil edir. Şübhəsiz, əslində bu verilişin yaranmasına Qubad bəyin əməyi böyüdü. Çünki məncə də bu prosesin önündə gedənlərdən biri də Qubad bəydir ki, Azərbaycan Demokratiya və Rifah Hərəkatının sədri və Amerikanın Rutgers Universitetinin iqtisadçı professoru gerçəkdən onun əməyi xüsusilə seçilir. Kamil Vəlini, Tofiq Şahtaxtinski və başqa Hüseynəli İsmailov, deməli, Hüseynəli İsmailov çox yaxşı tanıyıram, yəni Tehranda uzun illər travmatolog kimi çalışıb və məni də çox gözəl tanıyır. Ona da salamlarımızı çatdırırıq buradan. Hər halda bu ziyalılarımızın bu təşəbbüsü, bizdə təşəbbüs açıqdır. İndi hər kəs müraciət edə bilərmi? Yəni biz artıq 23-ü bunu son tarix olaraq qoymuşduq və 23-ü artıq ünvanlanıb bu. Çünki hal-hazırda Türkiyənin özündə də koronavirusun türən elədiyi bir vaxtdır. Azərbaycanın özündə də bu infeksiyanın hələ təzə başladığı, qarşıda bizi nələr gözlədiyi biz bilmirik. O baxımdan da müraciəti imzalamaqda məqsədimiz həm də ondan ibarətdir ki, indiki pandemiya şəraitində, yəni bu həbs qəti imkan tədbiri həm də mübahis mənsub onun sağlamlığı üçün xüsusi təhlükə yarada bilər. O baxımdan da həbs qəti imkan tədbirinin dəyişdirilməsi mərhəmətli bir addım olardı. Çox gözəl. Yəni, gerçəkdən təqdir olunmasıdır. Bir də bu müraciətlə bağlı bəzi oponentlərin fikirləri budur ki, niyə məhz Türkiyə prezidentinə ünvanlandı? Məsələn, Türkiyədə Hakimlər, Savcılar, Yüksək Kurulu deyilən bir qurum var. Ora niyə ünvanlamadınız? Biz ilkin olaraq düşünürdük ki, bunu Türkiyə elə ədalətinə, Türkiyə Ədliyyə Nazirliyinə və bəli, hakimlərin qurumuna yəni ünvanlayaq. Amma bunun Türkiyə prezidentinə ünvanlanması əslində elə Türkiyə ədalətinin ünvanlanması kimi başa düşülməlidir. Bu bir növ simvolik bir. Yəni Türkiyəni biz özümüzə vətən hesab edirik. Türkiyə bizim vətənimizdir və oradakı heç bir yəni hadisə bizim diqqətimizdən kənarda qala bilməz. Mən düşünürəm ki, yəni bu müraciətin imzalanması o cür başa düşülməməlidir ki, bu yəni prezidentin iradəsindən asıldı Türkiyə prezidentinin birbaşa. Yəni, biz bir işi Türkiyədə məhkəmə sistemi tam sərbəstdir və bu ədalətli qərarlar qəbul etmək imkanına malikdir. O baxımdan da bu cür yəni, dəyərləndirilməlidir əslində bu. Əslində, o oponentlərin bir də iradları bundan ibarət idi ki, ta ki, Azərbaycanda siyasi məhbusun həbs olunması ilə bağlı hakimiyyətin bir siyasi iradəsi var. Amma Türkiyədə belə deyil. Bu müqayisə nə dərəcədə doğrudur? Bilirsiniz, əslində mən sizə bir şey deyim də. Düzdür, bu cürdür. Amma hətta dünyanın ən demokratik dövlətlərində belə müəyyən məsələlərdə siyasi motivlər ortada ola bilər. Əgər dövlətin milli təhlükəsizliyi, digər məsələlər ortada olarsa. Yəni, söhbət adi cinayətlərdən, adi deyək ki, məhkəmə işlərindən gedirsə, yəni bu məhkəmə işi həmin dövlətin milli təhlükəsizliyini təhdid eləmirsə və s. burada adətən bu işlər birbaşa məhkəmənin icraatında olur. Məsələn, dünyanın əksər ölkələrində elə məhkəmə işləri var ki, onlar birbaşa xüsusi xidmət orqanlarının nəzarətində olur və s. ölkənin milli təhlükəsizliyinə bağlı məsələlər olur. Məsələn, deyək ki, beynəlxalq əhəmiyyətli cinayətkarlar, müəyyən şəbəkə malik insanlar və s. Yəni, o baxımdan da
biz yani bu serbestlik biraz nisbi götürülməlidir olmağa. Ama ben yine de hesab edirəm ki, Türkiye'nin biz ədalətinə inanırıq. Türkiye'de məhkəmə sisteminin serbest olduğunu başa düşürük, yani bilirik, kabul edirik ve o bakımdan da ben hem de böyle buradan həmin ziyalıların da elə adından birbaşa Türkiye ədalətine de müraciət edirəm. Yani biz hem yerlimiz aslında hem yerlimiz deyəndə Mübariz Mənsumov elə hem de Türkiye onun için vətən. Şübhəsiz. Yani biz Türkiye özümüzü vətən hesab edirik. Biz hem yerlimiz kimi yox, hem de bir Türkiye oğlu kimi onun. Biz aslında profesör sizin sözünüzü qoşularaq Mübariz Bey olan Azərbaycanda bu böyük sevginin deməli, arxasında Mübariz Bey'in özünün də vətən sevgisi, Mübariz Bey'in vətənin insanını, o tələbələrə göstərdiyi qayğı və bir də şübhəsiz ki, Mübariz Bey'in Azərbaycanın çox nəhəng şəxsiyyətlərinin adına o gəmilərin, xüsusilə Məhəmməd Əmin Rəsulzadə adına gəminin bıraxılması Azərbaycan cəmiyyətində uzun illər o sinələrdə yatan Rəsulzadə sevgisini bir daha qabartdı. Bəlkə də bu kimlərinsə xoşuna gəlməyə bilər, o da Mübariz Bey üçün hədəf ola bilər, Mübariz Bey hədəfə çevrilə bilər, amma geri şeydən Azərbaycan cəmiyyətində Mübariz Bey olan sevginin arxasında bu kriterlər yatır və bəlkə də siz mənlə razılaşarsınız ki, Mübariz Bey'in bizim deyirik həm yerlimiz, soydaşımız, Mübariz Bey'in Mübariz Mənsimov kimi bax, populyar olmasında Türkiyənin rolu böyükdür, elə deyilmi? Tabii. O bütün bu imkanları məhz Türkiyədə yaşayır, ona görə də Türkiyə Cumhuriyyətinin, Cumhurbaşqanına müraciətiniz geri şeydən yerində olan belki de müraciətdir. İnşallah ki biz ona cevap alacağız. Mən istəyərdim ki burada bizim sizin müraciətiniz həm də Avropada yaşayan bir grup deməli soydaşlarımızın da bu məsələlə bağlı daha aktiv jurnalistlərin, ictimai siyasi simaların daha da aktiv olmasına səbəb oldu. Yəqin ki onlar əvvəldən də bu prosesi izləyirdilər, mübariz Mənsimova yardım edirdilər. Ama mən istəyərdim ki elə biz sizin müraciətinizin yanında onların da fikirlərini alaq. İsveçdən tanınmış jurnalist Rahim Sadıqbəyli bu Mübariz Mənsimovun həbsdən azad olunması ilə bağlı fikirlərini belə açıqlayır. Salam əziz həmvətənlər, dəyərli soydaşlar. Ən əvvəl mən Kanal 13-ə və Rüfət Muradlıya öz təşəkkürümü bildirirəm ki, bizə də öz proqramında şərait yaratdı. Öz fikrimizi deyək. Əvvəla mən Rahim Sadıqbəyli İsveçdən Stokholmdan bütün həmvətənlərimizi salamlayıram. Sizin kanalın abunəçilərini və izləyicilərini salamlayıram və bildirmək istəyirəm ki, İsveçdə 22 ildən artıq fəaliyyət göstərən mənim də idarə heyətində üzvü olduğum və mətbuat xidmətinin rəhbəri olduğum İsveç Azərbaycanlıları Federasyonu bir bəyanat qəbul edib və Türkiyənin Cumhurbaşqanı Sayın Rəcəb Tayyip Erdoğan'a müraciət qəbul edib və o müraciətdə tezliklə demək xahiş olunur ki, tezliklə Azərbaycanlı iş adamı Mübariz Mənsimov azad olunsun. Bu müraciətdən başqa bizim başqa həmvətənlərimiz həm İsveçdən, həm Almaniyadan, həm Rusiyadan, həm İtaliyadan, İspaniyadan, Niderlanddan, Niderland Krallığından, Norveçdən, Danimarkadan yəni bizə müraciətlər edirlər və nə edəcəyimiz, nə edə bilərik deyə suallar verirlər və Mübariz bəyin həm səhhətinə görə çox narahatdılar, həm onun deməli həbsinə görə çox narahatdılar və inanırlar ki, tezliklə Mübariz bəy Mənsimov azadlığa qovuşacaq, azadlığa çıxacaq. Yenə də mən dərin təşəkkür edirəm Rüfət bəyə bu məsələni gündəmdə saxladığına görə və əziz həmvətənlərimizə, Azərbaycan xalqına öz deməli, müraciətimi bildirirəm, həm də mənim Lənkəranlarıma müraciətimi bildirirəm və bildirirəm ki, və sizdən xahiş edirəm ki, mütəşəkkil olaraq deməli, bu məsələni gündəmdə saxlayaq, nə qədər ki bizim həmvətənimiz, bizim həmyerlimiz azadlığa çıxmayıb. Mübariz Mənsimova azadlıq. Davam edir əziz izləyicilər.
Programımızın qonağı tibb elmləri doktor professor Adil Qeybulladır və əsas mövzu bugün əslində biz təkrar edirəm. Koronavirusla mübarizə olmalı idi, amma bizim başqa bir problemimiz Azərbaycan olaraq bugün artıq ölkənin ayrı-ayrı insanlarını, ayrı-ayrı bölgələrində yaşayan insanlarını düşündürən, incidən, narahat eləyən Mübariz Məsumovun həbsi məsələsidir. Professor, Mübariz Məsumov həbsdə sağlıq durumu ilə bağlı çox nigarənici xəbərlər almaqdayıq. Nə xəbər verə bilərsiniz, yəni bir həkim kimi, bir mütəxəssis kimi? Məsələ burdadır ki, Mübariz Məsumovun həbsxanadan yazdığı məktublardan da göstərir ki, onun yəni durumu hər halda ona mərhəmət göstərilməsini tələb edir. Əvvəla o kifayət qədər, düzdür, Türkiyənin iqtisadi azadlıqların hesabına o gəlib bir biznes adam olub, tanınıb və s. Amma o ilə yanaşı, o cəmiyyət üçün də xeyli faydalı işlər görüb. Türkiyənin özündə də, Türkiyənin iqtisadiyyatına böyük yatırımlar qoyub, hissə-hissə, yəni çox böyük miqdar yatırımlar qoyulub. Bəli, onun vətənpərvərliyini sübut edən çox sayılı faktlar var siz dolanın içərisində, sadaladışmə olan üzərində xüsus dayanmaq istəmirəm. Məsələn, gör nə qədər gələcək üçün bir kadr potensialı üçün, yəni tələbələrin olan bəziləri sabah Nobel mükafatçısı ola bilər, dünyada xüsus kəşflər eləyə bilərlər. Yəni, o tələbələrin potensialını biz yüksək qiymətləndirməliyik, nə qədər tələbələrin o təhsilinə yardımcı olur. Bütün bunlar mən hesab edirəm ki, böyük şeydir. Kimsə öz pulunu təmənnasız sərf edirsə, onun daxilində hansısa mərhəmət elementləri var. Mübariz bəy də o kifayət yüksəkdir və buna olan ümumxalq sevgisi elə belə də deyil. O baxımdan onun səhhəti bizi təbii narahat edir. Əvvəla onun öz işinin üstündə olması. Təbii ki, istintaq gedə bilər, istintaq azad getsin, amma həbs qəti imkan tədbirinin dəyişdirilməsi, mən hesab edirəm ki, indiki durumda və Türkiyədə bugün dünyada məhbusları azad eləmək haqqında düşünürlər ki, həbsxanalarda bu virus yayılmasın. Belə olan halda Mübariz Məsumov kimi cəmiyyət üçün yüksək faydalı olan bir şəxsin həbsxanada saxlanılması nə qədər məntiqi görünür. Bu baxımdan mən hesab edirəm ki, ziyalıların müraciəti bu baxımdan yerinə düşür. Çox gözəl. Bir daha başqa bir soydaşımızın fikrini alaq. Deməli, Niderlandda yaşayan jurnalist Fikrət Hüseynli bu proseslə bağlı öz fikirlərini belə açıqlayır. Biz gördük ki, faktiki olaraq adam şərə məruz qalır və faktiki olaraq bu bir şərdədir. Çətin bir məqamdadır və təbii ki, eyni zamanda Türkiyədə həbs olunmağı, Türkiyə ədalətinin hər hansı bir şəxsin pulunla alınacaq qədər bir vəziyyətə gəlib düşməsi bizi sarsıtdı və təbii ki, biz bu səbəbdən Mübariz Məsumovun hüquqlarının Beynəlxalq Müdafiə Komitəsi yaratdıq. Eyni zamanda Azərbaycanda bunun, yəni ki, bu komitəyə rəhbərlik edən Eldəniz Quliyevdir və bundan başqa dünyanın müxtəlif ölkələrində Ukraynada Fəhmin Haciyev, Dövlətxan Sariyev, Rusiyada, o cümlədən Avropanın müxtəlif ölkələrində bu komitə fəaliyyət göstərir və bu komitəyə ən müxtəlif biz belə deyək ki, Avropanın müxtəlif ölkələrinin, Amerika Birləşmiş Ştatlarının və dünyanın müxtəlif yerlərindən olan Azərbaycanlılar bura müraciət edirlər, biz bunları cəlb eləmişik və bundan əlavə, yəni ki, neçə gündür artıq dayanmadan İnsanlar bizə müraciətlər göndərir ki, Mübariz Məsumovun azadlığından bağlı. Biz hesab edirik ki, yəni bu hansı ki, Mübariz Məsumova atılan bu şər, iftira, bu birbaşa siyasi əsasla bağlıdır. Çünki biz adətən görmüşük ki, vergi şirkətləri, ümumiyyətlə, vergi belə deyə, orqanları, şirkətləri konkret olaraq müəyyən vergi məsələlərində suçlaya bilərlər. Amma FETÖ ittihamı və belə deyək ki, şiə olan bir şəxsin, güya sünni təriqətindən olan bir şəxsin xidmət eləməsi ilə bağlı olan iftiralar və ümumiyyətlə dünyanın 5 böyük gəmisi şirkətindən biri olan bu şirkət ətrafında baş verən proseslər bizi narahat edir. Çünki orada çoxlu Azərbaycanlılar çalışır, o şirkət çoxlu Azərbaycanlıları, Azərbaycanlı tələbələri maliyyələşdirir. Bu səbəbdən mən fikirləşirəm ki, biz Türkiyəyə müraciət eləməliyik və Türkiyə rəhbərliyi bu prosesə müdaxilə edib
mübariz Məsimovun azadlığına nail olmalıdır və o adam azadlıqda qalıb işini davam etdirməlidir. Bəlkə hətta yargılanma varsa, istintaq varsa, o azadlıqda olub işini apardığı müddətdə real olaraq getməlidir. Yəni, mübariz Məsimovu həbsə atıb, onun malını, mülkünü, mənimsəmə, talancılıq, yəni orta əsrlərin feodal quruluşu kimi bir sistemlə insanın əmlakına çökmə yol verilməzdir və biz buna etiraz edirik və bu səbəbdən də bu komitə fəaliyyətini davam etdirib Mübariz Məsimovun azadlığına qovuşması üçün əlindən gələni edəcəkdir. Adil müəllim, proses nəyə doğru gedir? Yəni, siz müraciət etdiniz, Türkiyədə isə artıq ayaqları geri şeydən bir həkim kimi sizdən müraciət edəndə bu pandemiyanın hələ-hələ yaya qədər davam etməsi dünyanı gözləyir. Belə bir durumda Türkiyədə Mübariz Məsimov həbsxanadadır və azlıq elan eləyib, hətta dərmanlarını belə qəbul etmir. Bu, geri şeydən çox nigaran edicidir. Türkiyə hakimiyyətinin bu günlərdə atacağı ən belə deyək, humanist addımlar yəqin ki, onun həbsdən azad olunması və yaxud da müvəqqəti ev dustaqlığına verilməsi olardı. Yəni, adam Türkiyədən hara gedəcək ki? Zaten heç yerə getmə imkanları da yoxdur. Dünya bağlıdır, hər yer qapalıdır. Siz nə düşünürsünüz? Bu mümkündür mü? Məsələ də bundan gedir ki, ilkin həbsi olmayan, məhkumluq olmayan, yəni cəmiyyət üçün faydalı işlər görən və tərcümə-i halı kifayət qədər şəffaf olan bir şəxs üçün ən ağır bir tədbirin seçilməsi, yəni həbs tədbirin seçilməsi məntiqi görünmür. Və hesab edirəm ki, biz ziyalılar da, elə jurnalistlər, cəmiyyətin fəal kəsimi, vətəndaş cəmiyyətin nümayəndələri və s. müraciət etməklə biz Mübariz bəyin həm də bir hamisini təmin edirik, həm də göstərir ki, cəmiyyətdə bu insan lazımdır, bu insan həbsi əslində daha sərt tədbirdir. Çox sayılı tədbirlər var, bəli, siz təşkil elədiniz. Yəni, onun həbs qəti imkan tədbirinin dəyişdirilməsi, başqa bir tədbirin seçiləri istintaqın aparılması və yekunlaşdırılması daha yaxşı olardı və hesab edirəm ki, əgər Türkiyənin ədaləti buna gedərsə, çox böyük bir mərhəmətli addım atmış olar. Çox təşəkkürlər, Adil müəllim. Mən istəyərdim sonda başqa bir bizim ziyalımız, Almaniyada uzun illərdə yaşayan ziyalımız, Rövşən müəllimin də fikirlərini təqdim edək izləyicilərimizə və beləcə mənə elə gəlir ki, həm ziyalılarımız, həm dünyada yaşayan bütün soydaşlarımızın Türkiyə Cumhuriyyətinə əslində bir daha siz qeyd etdiniz, Türkiyə Prezidentinin müraciətin əsas qayəsi budur ki, Türkiyə Prezidentini Azərbaycanın çox sevgisindən irəli gələn bir müraciətdir. Yəni, biz hər zaman demişik ki, bir millət, iki dövlət əslində Türkiyə Cumhuriyyətinin prezidentinə öz prezidentimiz kimi müraciət edirik. O qədər yaxınlıq var ortada. Ona görə müraciət olunub. Məsələnin hüquqi tərəfindən daha çox mənəvi tərəf var. Rövşən bəyin çıxışı ilə də bugünkü verilişimizi sona çatdıracaq. Hörmətli Rəcəb Tayyib Ərdoğan qardaşım, bugün Mübariz Məsimovun həbsxanada yatması koronavirusu zamanında çox böyük bir utanç yaradır, ayıbdır. Ondan 1 milyon, 2 milyon zəmanət alıb evində saxlamaq lazımdır, məhkəmə prosesində cəlb etmək lazımdır. Və o siyasətlə maraqlanmır, nə Azərbaycanda prezident olmaq istəmir, nə də Türkiyədə prezident olmaq istəmir. Sadəcə xalqın qəlbində yer tutubdur və kaş ki, Almaniyada yaşayaydı. Amma Türkiyədə ədalətli hüquq dövləti olduğuna görə mən Türkiyədə də yaşamasını istəyirəm. Sənə arxalanıb, hörmətli Rəcəb Tayyib Ərdoğan, orada məkan özünə ikinci vətən yaradan azərbaycanlılar var. Çox təşəkkürlər, Adil bəy. Biz bugünkü verilişimizdə hörmətli professorumuz Adil Qeybulu ilə ziyalılarımızın Türkiyə Cumhuriyyətinin Cumhurbaşqanı, Prezidenti Rəcəb Tayyib Ərdoğana Paymanı Şirkətlər Qrupunun rəhbəri Mübariz Məsimovun həbsi ilə onun həbsdən azad olunması, müvəqqəti həbsdən azad olunması ilə bağlı müraciəti xüsusunda danışdıq. Sağ olun, sağlıqla qalın, bütün haqsız yerə həbs olanların tezliklə azad olunması dəyəli ilə bugünkü verilişimizi sona çatdırırıq.